Net zijn wat we deed. Aisje. Aisje. Aisje, daar gaat zacht aan wat dat is. Daar gaat ja. Toen je mijn ons en daar gaat ja. Bas kim ben kucaklayacak, öpecek. Ben böyle geçen sözler diyecek. Sen de geçen sözler diyirdi de. Diyirdim ben. Öğretim ayak kuku kapının sesi. Bir avuç çıkar diyirdi bana. Vars çıkar diyirdi. Biz çok istedadlı bir dostumuzu itirdik. Çok istedadlı bir insanı itirdik. Ve o yeni bir stil, yeni bir yol başladı. Hansı ki arkasında çok adamlar geldiler, onu sevenler çok oldu. Ve Azerbaycan rapinin inkişafına büyük töhfeler verdi, büyük işler gördü. Ve demek istediğim o da Allah ailesine sabır versin. Allah merdim azallara lanet edersin. Açılı neçə ildir deyirdim ki, qalmaqallara stop demişdim. Və bu sonuncu məlum verilişdə də gedən deməli söhbət, əslində mən orada onu tərif etmişdim. Bir dəfə deyim ki, yəni orada verilişdə demişdim ki, qardaş yeni bir yol başlayır, yeni bir iş başlamışdır. Və təəssüf o yerlərini vermədilər, sadəcə qalmaqal yaratmaq üçün. Yeni bir böyle kıcıklandırmak için insanı. İnsanın da özünün problemleri, şahsi problemleri çok iyiydi. Hamımız açıkı, rapçiler bilirsiniz mi? Kasıb insanlar, çoxları kasıb insanlardı. Ve onlar, böyle deyelim ki, sənət fədailəri. Onlar sadece olarak istəyirlər ki, məsəl üçün, dünyada var, bizdə niyə görə olmasın? Yani ümumiyyətlə, bunlar söz sənətidir. Və Hüseyin böyük işlər gördü. Allah rəhmət eləsin.